Mənə demişdi borcu bu gün səhər tezdən atacam. Nə oldu? Qoy bir yığım görüm bunu. Salam ay Aqil, necəsən? Qaqa, mənə səhər tezdən demişdin ki, pulu atacaqsan. Yadından çıxıb deyəsən. Aa, narahat olma qaqa, atıram indi. Durum yuxudan yerdən durum atıram indi. Yaxşı, gözləyim də yadından çıxmayacaq. Ay yox, 100% atıram. Oturdum gözlədim durum. Yaxşı, yaxşı. Bu nədir? Oktaydan mənə bildirim gəldi ki. Ey insanlar, çalışın bu həyatda yaxşılıqlar edin. Sağ əlin verdiyini sol əl bilməsin. Ay mən buna borcum var deyə. Ona görə mənə taq eləyib bu. Ay Aqil, Oqtaya bax xəbərlər çıxıb ala. Ay baxım. Buna bax bir dənə. Buna var ha. Necə oldu ki, dostunuza pul verdiniz, amma qayıdıb ala bilmədiniz? Siz həmişə belə ürəyi yumşaqsınız? Ürəyi yumşaqlıq elədim. Dedim yoxudur, qoy eybi yox, əl tutum ona. Nə bilim, nəysə duyğusal anlarıma toxundunuz o, amma elə eləməli deyildim əvəzcə də. Pulumu qaytarmır mənim o. Ay bir dənə gözlə gəlirəm. Gözlə. Ay getdi. Ay sən başın xarabdır. Burada nə gəzirsən ay qaqa? Ay gəl at pulu, bu qurban olum. Tüm biabır eləm səni Bunu camaatın. qaytar da. Gəl, Üzürlü sən, gəl, üzürlü sən narahat əlində xanım.